Mən salam dostlar, kanalıma hoş geldiniz. Bugün axır ki kanala bir video çəkirəm. Deməli, bir vlog çəkirəm. Həftəlik vlogdur. Bir həftə boyunca bugün, önünüzü bindim. Bir həftə boyunca video çəkəcəm və sizdən görüşəcəm. İndi gedirəm riyaziyyata. Buradan sıxıb gedəcəm Azərbaycanlıya. Gittik. 2 hours later. Burada çəkmədi ola. Zor edir. Hal-hazırda hazırlıqdan çıxmışam, evə gedirəm və bu yanımdakı sumonu yəqin ki, çoxunuz tanıyırsınız. Bu sumo ilə bizim 2-3 dənə videomuz var. Burada yuxarıda qoyacam, ondan gəlib baxa bilərsiniz. Yəni, ürək sözlərini. Allah xoşbəxt etsin. Biz 11-ci sinifik. Bizdən bazılarına nəsiyyətlər vermək istəyirsən? Oturub dərslərini oxusunlar. Aha. Artıq. Nə deyim mi qaqaq? Oturub dərslərini oxusunlar, başqa şeyə fikir verməsin. Qaç, nə demək istəyirsən? Bu dəqiqə əlimdə kamerada video çəkirəm. Qaqaq, nə deyə bilərəm ki, bu boyda cəmatın qarşısında. Hamıya bir də salam. Saat axşam saat 23:08-dir. Hazırlıqdan çoxdan çıxmışam, amma çox da bir şey çəkə bilmədim. Çünki hələ tam öyrəşməmişəm kameranı əlimdə tutub belə cəmaat içində kameraya baxa-baxa öz-özümə danışmağa. Amma yavaş-yavaş öyrəşəcəm. Yəqin ki, qabaqdakı 3-4 gündə bunu eləyəcəm. Bu günə çox sıxıcı fason bir gün keçdi. Onsuz da dərs olan günlərin hamısı sıxıcı fason günlərdir. Maraqlı bir şeylər olduqca sizlə paylaşmağa çalışacağım. İndi də biraz dərs oxuyacağım, sonra danlayım asacağım. Çünki uzun zamandır ki kanala video ata bilmirəm, amma kanalda aktivliyi saxlamaq üçün gərək izləyici kütləsi ilə qarşılıqlı bir titrəşim halında olum. Ona görə canlı yayımlarla bunu eləməyə çalışıram. Yəqin ki, indi bu videoya baxanlar içində Instagramda canlı yayım izləyənlər də var. Əgər Instagramımı hələ də izləmirsinizsə, burada aşağıda yazılıb girib oradan izləyə bilərsiniz. Sabah görüşərik. O sizin üçün 3 saniyə sonra, mənim üçün isə 10-15 saat sonra olacaq. Getdik. Hal-hazırda hazırlıqdan çıxmışam və hazırlıqdan çıxanda biraz boş vaxt tapdığımız üçün fotosessiya fason bir şey elədik. Video çəksin, xeyir. Zalav, əlində kamera. Gəlir buraya. Yox. Yox, Zalav. Yer armud. Armud, maksud. Qafiya. Qafiyə sökür burada. Gəl sənə bir round round. Oo, Cəlal. Şəkillər yaxşı alınsa qoyacam buralara bir yerinə. İndi evə gedib yeməyimi yeyib, sumkamı dəyişib təzədən gedəcəm hazırlıq. İndi evdəyəm, sumkamı yığdım. Bir etiraf edim, dərs oxumamışam. İlk dəfə tarix oxumadan gedirəm. Nəysə, çıxıram indi evdən. Getdik. Hal-hazırda dərsdən çıxmışam və əmmoğlu ilə bir yerdə, əmmoğlu ilə bir yerdə bir işimiz var, ora gedirik. Bu da o.
salam ver insanlara. Dobri večer. Kanalım hakkında ne fikirləşirsən? Maksudu mən sənə bilirsən, uğurlar diləyirəm. Aha. Sonra? Hadi işte qadın qanımızı ne olursan sağ. Mahmutlar. Tələbə evinə baskın. Dın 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 dın. Bak, görək qapını. Deməli, gördüyünüz kimi ev pis vəziyyətdədir. Bəli, görürsünüz. Paltarlar yığışdırılmamış vəziyyət. Yataq çox pis vəziyyətdə. Burada salam durun. Siz niyə görə belə edirsiniz? Heç bir açıqlama yoxdur. Şuradamam. Axşamazdan çünki məclislərdə, dağlarda, dərələrdə, çöllərdə havalarla məşhurlaşıram. Hı-hı. Qıraqda bir dənə anket qoyacam, bu evi siz 10 ballıq sistemlə təmizliyinə görə dəyərləndirəcəksiniz. Buradan ya da buradan bir yerdən çıxacaq, iyi butonuna tıklayın. Eləyin, bu uşağın evinə siz dəyər verin. İndi möhtəşəm bir portağal soymaq yöntəmi görəcəksiniz. Aşıq Fərahimin başçılığı ilə başla. Təşəkkür edir sizə bu gözəl tövsiyəyə görə. Don't mention və bundan da qəniyyət başqası kimi istifadə edə bilərsiniz. Alo, hocam, buradan həqiqətən məntiqlidir. Təşəkkür edirik. Hazır olduqdan sonra götürürük bunu və Bye bye tələbə evi. Bye bye tələbə. Goodbye my lover. Goodbye my rent. You have been the one. You have been the one for me. Goodbye my lover, goodbye my friend. You have been one, you have been one for and so, and so. Axşam saat 10 saat belə bir şey. Videoya baxanlar görürsünüz ki, həyatım necə? Sıxıcı, mənasız bir şeydir. Abiturient həyat. Sıxıcı, lazımsız, mənasız bir şeydir. Bu gün biraz maraqlı keçdi, o da niyə? Qaqaşa fırlandı ona görə. Görək, sabah başımıza nə gəlir. Ben bir ayaşım, 8 çizer ayaklarım. Özlemişim sarhoşluğunu bu semtin sokaklarının. Gecenin biri, aptalın biri, kalbinin dışında bekliyor içeri girmeyi. Şarkıcıyım ben, müzik kutundayım. Hamı ders edilir, biz edemiyoruz çünkü biz zor. Ha kardeş? Yeah. Biz neyi? Zor kardeş. Sen adam sahibi rekan. Kaç tane doktor? Dırın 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 dırın. Cevap.
Geçen sene bir şey yapmadım. Ben görüyorum. Şişme lan. Bunu vermiş bir böyle. How many? Serbest olundu ben Instagram'da. Şimdi hazırlıktan çıkmışım. Cedrem eve. Cedrem eve. YouTube'da da Instagram'da canlı yapmadım. Yanında uzat var. Kızların eceli. Cici WhatsApp'ın eceli. Olmayan WhatsApp'ı. Hadi. Ama salam dostlar, bu günləri vlogun 4-cü günü. Bu günləri Cəlalı tanıyırsınız və ondan qabaqki günlərdə Cəlalı var. Gələcəyik 14 fevrala görə Cəlala hədiyə götürməyə. Dəcəl Cəlal, git! Salam, gəlmişik Tarqovdayıq. Yeriydik. Gedirik üzü Magdolsa tərəf. Kim varsa gəlsin keçmişə 5 gün əvvələ. Gəl, sağ ol qış. Bekarçılıqdır, damağa içində çəkməyə utanırıq. Qaldır, qaldır. Mən utanırım. Üstsüz, arsız şeydir. Tarqov dinamırsız, baxın. Deməyin, gəlmişik. Qaqaşın, qaqaşın hədiyəsini, deyir məndən danışma, qaqaşın hədiyəsini götürdük. Göstər hədiyəni. Sən qada deyə qaqaş, axot yoxsun. Mən göstərəm sənə. Ə, lazımdır. Utanır. Aa, git. Təbrik edirəm, əzizim. Sağ ol. 14 fevralını təbrik edirəm. Sağ ol. Mən almışam da hədiyəni. You. I believe I can fly. Dun, dun. I believe I can touch the sky. Bir dənə vlogu da düzəməli çəkə bilmədim. Nəysə, bir 3 gün, 4 gün zat belə bir şeylər çəkdim, amma tam axı qədər çəkmədim. Çünki maraqlısız, masum günlərim keçirdi. Hazırlığa gedirəm, hazırlıqdan gəlirəm, hazırlığa gedirəm, hazırlıqdan gəlirəm. Maraqlı şeyləri çəkməyə çalışdım. Ümidvaram videonu bəyənəcək, yerlərsə mütləq like edin və kanala hələ də abunə deyilsinizsə abunə olmağı unutmayın və məni buradan çıxan Instagram hesabından da izləməyi yadınızdan çıxartmayın. Sağ olun, salamat qalın. Bir də buradan və buradan çıxan videoları da izləyin. Sağ olun. Hal hazırda dərsdən. Ey, soyun halda bu. Hep. Hep.